imza günümüzde gözlemediğimiz bir hadise baş verdi. İki genç, aile quran genç öz hoşbəxt günlerini bizim imza günümüzden saldılar öz yollarını ve geldiler bizimle bir yerde qeyd etdiler. Bizden kitap aldılar, imzalattılar ve tabii ki bizim için de mühteşem bir anlar idi, tarixi məqam idi. Hem onların hayatında hem de bizim hayatımızda. Ümid edirəm ki, ildən ilə bu tədbirlər daha da geniş olacaq, oxucular daha da artacaq və bizim də əlimizdən nə gəlirsə bu yolda eləməyə hazırıq. Biz ümumiyyətlə hər ikimiz kitab oxuyanıq. Mən özüm adətən oxuduğum kitabları sonradan nişanlımı verirdim oxumağa. Xəzər Süleymanlını da həm Instagramdan, həm də ki televizor proqramlarından izləyirik və onun qiraətlərini çox bəyənirik. Instagramda qarşıma Xəzər Süleymanlının kitab sərgisi çıxdı və bu həm üst-üstə düşdü, həm də gözəl bir hal oldu. Mən həm də hiss elədim ki, belə bir hal baş verməmişdi. Xəzər müəllim özü də bunu qeyd etdi və biz Xəzər müəllimlə belə orta məxrəcə gəldik ki, məhz bugün 12-də keçirilən sərgiyə gələk və kitab sərgisində iştirak etmiş olarıq. Həm bu bizim üçün bir ilk idi, həm də bu kitab sərgisi keçirən Xəzər müəllim və Axşı müəllim üçün bir ilk idi. Düşünürəm ki, hər kəsin kitabını oxumunlar harda sonra bir incə məqam bundan ibarətdir ki, bəlkə də müəllifləri yaxşı tanımırlar. Məsələn, biz birinci müəllif olaraq bəlkə də daha çox insanlara tanışıq deyə, onlar bizim artıq fəaliyyətimizlə tanışdılar. Onlar bilirlər ki, biz hansı zövqə, hansı belə deyək, söz anlayışına məxsusuq. Ona görə də bəlkə bizə bu qədər xüsusi marağın olmağı ondan irəli gəlir. Yəni, əvvəlcə bizi müəllif olaraq tanıdılar, sonra bizim romanımızla tanış olmağa çalışırlar. Düşünürəm ki, incə məqam elə budur.